Kanalımıza müraciət edən Vəfa Qasımova bildirir ki, 23 ildir ki, Bakıda kirayədə yaşayır. 3 övladı var və onları tək böyüdüb. Deyir ki, illər öncə sosial müavinət alsa da, sonradan müavinətin verilməsi dayandırılıb. Buna səbəb olaraq isə vətəndaşın rayon qeydiyyatında olması göstərilib. O, pandemiya dövründə ayrılan 190 manatlıq aylıq yardımı da ala bilməyib. Vətəndaş xəstə olduğu üçün artıq əmək qabiliyyətinin zəiflədiyini bildirir və ona sosial müavinət verilməsini istəyir. Təfərrüatlar, video reportajda. 98-ci ildən Bakı şəhərində yaşayıram, kirayədə. 22, hal-hazırda 23-cü ildə kirayədəyəm. 3 qız anasıyam. Yəni, başsız qadınam. Neçə illərdə uşaqları ilə özüm böyüdüb, yəni, tək böyüdüb, əzab əziyyətlə qızı köçürmüşəm ki, qızım ailəlidir. Hal-hazırda bir qızım, 15 yaşlı qızımla yaşayıram. Amma indi xəstəyəm. Bu müraciət eləməkdə səbəb də odur ki, indi 4-5 aydır xəstəyəm, ürəyimdə tromplaşma gedir. Birinci növ çəkərəm, işləyə bilmirəm, ağır işlərdə işləyə bilmirəm. Yəni, uşağımı, evimi dolandıra bilmirəm. Mən əvvəl sosial almışam, haradasa bir 8 il bundan qabaq. Aldım, 3 uşağı sosial aldım, amma 2 il aldım. 2 ildən sonra, 2 ilin tamamında mənim sosialımı dayandırdılar. Həm dedilər rayon çotundasan, ay nə bilim, alınmır burada. Mən də dedim, axı əvvəl almışam burada, rayon çotunda olsam da, Bakıda almışam da, mən 2 il sosial. Nəysə elə-elə get-gələ saldılar məni, razində olan idarə idi. Bu 190 manat veriləndə də, məsəl üçün, mən getdim, mənim adımda hal-hazırda yoxlaya da bilərlər, heçsinə yoxdur. 190 manat bu karantin vaxtı da getdim, 2 dəfə, 3 dəfə, nəysə getdim, dedilər ki, heçsinə yoxdur da adında, pasportda. Qızımın da bu evdəki, bu böyük qızımdır, özümün də, anabola heçsinə, amma bizə 190 manat vermədilər. Baxdı, gedir, sən sosial almışsan, dedim, almışam, 2-cə il almışam, uşaqların balaca vaxtı almışam, mən indi sosial almıram axı. Onu mənə nəsə şey elədilər, mən şübhələndim. Sonra mənə çağırdılar içəri, mən biraz pis oldum, yəni yalvar yaxar edim. Həqiqə də vəziyyətim pis idi, o vaxtı sağ olsun yaxşı insanlar. Bir-iki nəfər yardım eləməsə, yəni qarantin vaxtı bir tərbüdür keçirtdi. Ondan sonra mənə ərizə yazdırdılar ki, sən bir dalaqdan ərizə yaz. Bəs sosial, şey, 190 manata görə də mən, biz şey eləyərik, yəni işə baxarıq, amma sonra işə baxılmadı. Heç nə olmadı, get-gələ saldılar. Elənmədi, heç nə bir köməkliyi olmadı. İndi də istəyirəm ki, yəni sosial düzəldəm. Qızın hələ 15 yaşı var. Bir də böyük qızımdır, nəvəmlə, körpədir. Onlara da istəyirəm sosial yardım düzəldəm. Onlar da mənim himayəmdədirlər. Əvvəllər işləyirdim, məsəl üçün, evlərə girdirdim təmizlik işlərinə. Ondan sonra, yəni hər işdə, yorğan döşək sırmaq, qab yumaq, hansı iş olsa, həyət belləmək, yəni hər işə getmişəm. Amma bunu bütün qonşularım da bu əhatədə qalmışam, bu ərazidə çox qalmışam, hamı bilir, bu toyları bu ərazidə eləmişəm, uşaqlarımı köçürtmüşəm, hamı məni yaxşı tanıyır. İndi sağlamlığım yoxdur. Həkim dedi ki, ürəyində tromplaşma gedir, haradasa bir 15 gündür də insulinə keçmişəm, yəni şəkər 600-ə qalxırdı. Yəni 2-3 ürəyim gedir, dəyirəm yerə tez-tez. Biraz nervlənən kimi görsən ki, ürəyim gedir, gedirəm, uşaqlar qaçır ora, bura, skora, zat, yəni 2 ayda mənim üstümə bir kə bir 20 neçə dənə skora gəldi. Məni xəstəxanaya yatmağa göndərdilər, yəni imkan edib gedə bilmədim. Yəni həqiqətən də deyirlər pulsuzdur, belədir, amma yox, gedirsən Sabuncu xəstəxanasında da pul istəyirlər, valla. Elə girən kimi gərək həkimə 50 manat hörmət eləyəsən, ya orada girişdə 20 manat hörmət eləyəsən ki, sənə kağız versin. Düzdür, məni həkimim göndərdi ağır xəstə kimi. Yəni, mən onu istəsəm eləməyə də bilərəm. Yəni, mənə heç kim məcbur eləyə bilməz, hökumət xəstəxanasıdır. Nə bilim, valla. İşləmirəm, işləyə bilmirəm, yoxsa mənim özüm öz başımı dolandırırdım. Deyəcən, hamı bilir, mən əyilməmişəm. Çətindir də, işləyə bilmirəm. Necə deyim, açıq deyirəm də, xəstəyim, canım ağrıyır, əlim ayağım əsir, biraz yol yeriyirəm, təngə nəfəs oluram, rəyim sıxılır. Atasından da bir köməklik yoxdur, həqiqədə yoxdur. Əvvəllər eləyərdi, indi yoxdur. Məsələ ilə bağlı Dövlət Sosial Müdafiə Fondunun Sabunçu rayon şöbəsi ilə əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab verilmədi.